Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakının fəvvarələr meydanında atışma anı kameralara belə yansıyıb. Big Az trendə istinadən xəbər verir ki, Xətai rayonundakı hipermarketə hücum etmiş silahlı şəxslərə qarşı keçirilən əməliyyat Səbail rayonu Nizami küçəsində yerləşən fəvvarələr meydanında olub. Belə ki, həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin cinayəti törətməkdə şübhəli bilinən şəxslərdən biri 2001-ci il təvəllüdlü Ruslan İsmailovun paytaxtın Səbail rayonu Hacı Zeynal Abdun Tağıyev küçəsindəki 19 salı binada gizlənməsi müəyyən edilib. O, saxlanılarkən avtomat silahdan polis əməkdaşlarına qarşı müqavimət göstərib və məhv edilib. Əməliyyat anı ərazidə olan vətəndaşlar tərəfindən görüntüyə alınıb. Həmin görüntüləri təqdim edirik.